Həm dağı var idi, həm aranı var idi kəndimizin. Körpüldə gözəl bulaqlar var idi. Yəni yaşamağa hər kəs Körpüldə özünə gözəl şərait yaratmışdı. Qərbi Azərbaycanın yuxarı Körpülü kəndindəndir müsahibimiz. Bağ-bağatı gözəlliyi ilə göz oxşayan yurd yerlərimizdən biri. Ermənistanın etnik təmizləmə siyasətinin qurbanı olan bu insanlar doğulduqları el-obanın həsrəti ilə yaşayırlar. 30 ildən artıq da Körpülünü yuxularında, xatirələrində, xəyallarında görə bilirlər ancaq. Gəl ay bəsli, gəl. Gəl bir Körpülü samvarından çay qaynadaq. Elə bil ki, Körpülünün qarabulaq suydu da. Evlərimizi yandırdılar, bizi qaçqın düşdük. Ayağı yalan, başı açıq, heç nə götürmədən, evdən heç nə götürmədən, hərə bir əlinə birinə keçdi, bir əşkə götürüb qaçdılar. Hərə bir yana dağıldı. Yurdumuzdan, yuvamızdan elədilər bizi ermənilər. Oradan bir dənə bu kəlağayı götürmüş, gətirmişəm. Heç nə, özgə heç nə. 1988-ci il deportasiyasını belə xatırlayır Gülə xanım İsmailova. Ata-baba yurdlarındakı sonuncu illəri. Axstafanın Pirili kəndinə pənah gətiriblər. Bir vaxtlar Körpülü kəndində milis əməkdaşı olan Ramiz Mustafayev deyir ki, ev də orada qalıbdı, əşyalar da orada qalıb, əmlək də orada qalıb, heçini çıxardı, heç kim heçini çıxarda bilmir. Bir mən yox, bütün şəxsən, bütün Qərbi Azərbaycanda olanlar onu bütün ermənilər taladılar, apardılar. Gördüm ki, evimiz üçündə bu çəmədən durdu da, beləcə, pakondaydı beləcə. Tez bunu əlimə götürdüm, anam dedim, neyse, turlamadım. Çünki bizim burada xatirələrimiz var idi, şəkillərimiz var idi, anam baxdım, hamımızın şəkillərimiz var idi. Biz götürdük, gətirdim, bax buna baxıb, Körpülü belə yad edirik də hərdən. Həm ürəyimiz olaraq döyülür. Deportasiya kimi yuxarı Körpülüdə ancaq azərbaycanlılar yaşayırmış. İncəsuyun şimal qərbində vadidə yerləşən kəndi ermənilər 3 dəfə yandırıblar. Əhalisini isə dəfələrlə deportasiyaya məruz qoyublar. Haqq savaşındakı zəfərimiz həm də digər yurd yerlərimiz kimi Körpülüyə qayıdışla bağlı ümidlərə körpü saldı. Bu inamı isə Ali Baş Komandanın qətiyyəti verir. Günel Habilqızı, Al Məmməd Nəbiyev, İlham Rızayev, ASTV Xəbər.